Deməli bu gün tunç dövrü və tunç dövrünün mərhələləri haqqında söhbət açacağıq. Tunç dövrü daş dövründə olduğu üçün müəyyən mərhələlərə bölünür. Bunlar erkən tunç dövrü, orta tunç dövrü və son tunç dövrü mərhələlərinə ayrılır. Tunç necə kəşf olundu? Biz Neolit dövründə qeyd etmişdik ki, mis kəşf olub, lakin mis daha dözümlü, davamlı bir metal deyildi, yumşaq idi və təsərrüfat işlərinə yaramırdı. Ona görə də insanlar misin tərkibinə sürmə, qalaı, nikel, mərciməş, sink kimi metallar əlavə etdilər və həmin qarışığından daha möhkəm bir metal olan tuncalıd etdilər. Tunz dövrü ümmlikdə 2000, 2000 il və ya 2000 il yarım müddətinə qədər davam etmişdi. Müqayisə üçün desək, məsələn, daş dövrü isə 2 milyon il müddətə davam edir. Yəni uzun müddət ən uzun dövr daş dövrü davam edir. Tunz dövrü isə 2 min il müddətə davam etmişdir. Erken tunz dövrü, orta tunz dövrü və son tunz dövrü, bunların əhatə etdiyi dövrlərə baxaq biz. Erken tunz dövrü Neolitdən sonundan, yəni 4-cü minilin 2-ci əsrindən başlayır, 3-cü minilin sonuna qədər irəlidə var. Orta tunz dövrü isə 3-cü minilin sonundan 2-ci minilin ortalarına qədər təxminən 600 il davam edir. Son tunz dövrü isə iradən əvvəl 14-cü əsrdən 7-ci əsra qədər davam edir. Yəşən tunc dövrünə nələr baş verdi? Erken tunc dövründə cəmiyyət həyatında, insanların həyatında nə kimi genişləndir baş verdi? Ona baxaq. Ümumiyyətlə həm erken, həm orta, həm son tunc dövrlərində ə, hər bir mərhələdə ictimai əmək bölcüsü var. Ona görə də biz hər zaman hər tuncun istənilən mərhələsində hadisələrin məğzısına duran səbəblərdən bir də ictimai əmək bölcüləridir. Məsələn, paleolitin mərhələlərində, orta, üst paleolit mərhələlərində bu dəyişiklikləri həyata keçirən əsas səbəblər nə idi? İnsan iradə idi. Məsələn, bəlağın insan yara alt paleytdə yaranır və bütün dəyişikliklər hamısı bəlağın insan adı ilə bağlıdır. Orta paleytdə niyə də tərs insan yaranır? Bütün dəyişikliklər həmin insan həyata keçirir. Üst paleytdə də həmçinin ağa insanın yaranması, mezolitte ox və çamanın kəşf olunması, neolitte neolit inqilabı və s. yəni o mərkəzə duran bir səbəb var. Birinci iqtisadi əmək bölünsüsü nəticəsində nə baş verir? Əkinçilik və maldadlıq bir-birindən ayrılır. Və sonraçı meydana gələcək dəyişikliklər hamısı bunun nəticəsidir. Həmin əkinçilik və maldadlıq bir-birindən ayrılmamışdı. Ayrılmayan da nə olur? Ayrılandan sonra nə baş verdi? Onu müqayisə edirik biz bir. Əkinçilik və maldadlıq ayrılmamışdan öncə müəyyən bir qəbilə, müəyyən bir tayfalar həm elçiliklə məşğul olurlar, həm maldadlıqla məşğul olurlar. Bu da isə istərseniz müəyyən çətinliklər meydana gətirirdi. İnsan əlində tutalım ki, elə bir insan fikirləşək ki, həm müəllimdir, həm mühəndisdir, həm vəkildir və s. və illəxor, yəni bir neçə fəlsəfəsi var. Həmin bu insan o sahələrin heç birində mükəmməl ola bilməz. İnsan yalnız bir sahəyə, belə desək, istiqamətandır, bir sahəni özü üçün əsas prioritet istiqaməti seçir və həmin sahədə ixtisaslaşır. Bu dövrdən isə daha artıq əkinçilə maldarlar ayrıldı. Bir tayfa tam şəkildə əkinçiliklə məşğul olmağa başladı, bir tayfa sırf maldarlıqla məşğul olmağa başladı. İndi bu əkinçi sırf əkinçiliklə məşğul olur. Maldarsa maldarlıqla. Əkinçinin ətə ehtiyacı var, maldarın da taxla ehtiyacı var. Bunlar öz təminatlarını, ehtiyaclarını necə ödəyəcəklər? Mübadilə ilə miqadələ sıx birinci iqtisadi əmək bölüşücü nəticəsində meydana gəlmiş bir yenilik idi. Əkinçilik və maldadalığın bir-birindən ayrılması nəticəsində həm əkinçilikdə inkişaf mərhələsi başladı, həm maldadalığıda inkişaf mərhələsi başladı. Həmin o əkinçilər işlərini asanlaşdırmadan ötürü, asanlaşdırmaq daha doğrusu daha da çox məhsul əldə etməkdən ötürü toxa əkinçiliyin ləğv edib yerində xış əkinçiliyi yaraddılar. Lakin xış çətindir, ağır idi. Qadın bu işdə məşhur ola bilmədi və nəticə anax haqanlığı dağıldı, yerində ata haqanlığı yarandı. Ana haqanlığının süqotu, ata haqanlığının yaranması ə, nəticəsində həmçinin qəbiləcə məsdə dağıldı və yerində tayfa ittifaqları da yaranmağa başladı. İnsan xüsusi keşf etdikdən sonra daima özü seçmədi xışı. Yəni bu şəkildə gördüyümüz xışdır. Qarşısında belə bir ip görürük. Bu ipi bir insan dartırdı, bir insan isə bu xışı aşağı istiqamətdə basırdı ki, şun daha dərinə keçsin. Lakin məyəmmətə keçəndən sonra artıq insan deyir ki, mən bunu dartıncə elə heyvanı qoşum heyvan bunu dartsın. Bu belə o qoşqu heyvanlarından da erkən tunç dövründə istifadə olunmağa başlanılır. Əkinçilər daha çox məhsullar əldə etmək üçün suyun sıxarma sistemini kəşf etdilər. Açıb-baş söyünüs sorma hələ ilkin mərhələdə idi. Yəni bu sorma kanalları, geniş sorma şəbəkələri hələ bu dövrdə yoxdur. Yalnız söyünüs varmanın insanlar nə olduğunu kəşf etdilər və qismən istifadə etməyə başladılar. Məhsuldarlığın artması, əkin sahələrinin artması nəticəsində insan sayı da təbii ki, artdı və insanlar dağılıq və dağətəy ərazilə də məşğul oldular. İnsanların sayının artması 2 dövrdə var. Birinci orta paleyot dövründə də insanların sayı artır, insanlar cənub Qafqazdan, cənub Şərqi Amacla, Naxtəvan, Qarabağ, Qazaq bölgələrinə yayılmışdır. E, Kenton dövründə isə insanların sayı yenə artır, amma bu dövrdə insanlar dağlıq və dağətəyərastlıqda yayılırlar. Yəni bizim burdakı açar sözlərimizdədir, dağlıq və dağətəy sözləri də. Niyə dağlıq və dağətəy? Çünki əkinçilik məldavı bir-birinin ayrılığı var. Maldar öz heyvan sürülərini götürür, gedir istər dağlıq zonə, istər dağətəz zonə, yəni harda otlaq çoxdursa, gedib orda məsullaşır. Maldarlıqda həmçinin köçmə yaylaq maldalığı da meydana gəldi. Yəni köçmə istər yarım köçmə, istər köçmə, bunlar nə idi? Bu cür maldalıqda insanlar öz heyvanlarının otarılması üçün, yevlənməsi üçün harda daha çox otlaq varsa, Ə, yerin fərqi yox idi, zamanın fərqi yox idi. Gedib orada məscun daşıırdılar, gedib orada öz heyvanlarının keçirmini təmin edirdilər. Tayfaların yaranmasını qeyd etdik. Bu dövrdə dəfn adətlərində də yeniliklər meydana gəldi. Artıq ölü yandırma və kollektiv dəfn etmə adətləri o cünnədən inqumasiya, kremasiya. Lakin dəfn adətlərində var idi bu dövrdə inqumasiya və inqumasiya, yəni heç bir dəyişiklik etmədən ölünü olduğu kimi dəfn etmədə. Bu inqomasiyadır. Bizim hal-hazırdakı müasir dövrdəki Azərbaycan ixtimaiyyətinin dəfn adəti inqomasiyasıdır. Amma bəzi ölkələrdə bax Hindistanın abşin bəzi ixtilatlarda çinin özündə kremasiyə geniş yayılıb. Kremasiya nədir? Ölü yandırmaq. Ölü yandıraraq dəfn olur. Çində isə daha doğrusu Misirdə isə biz mumyalamaq dəfn adəti haqqında söhbət açmışdıq ümumi tarix. Bu dövrdə metal işləmə sənətində yaranır. Metal işləmə dərin kök salan sahələrdən biridir həmin. Metal işləmə nə idi? Metal işləmə ilə misin tərkibində mərcümüş, nikel, qala, sink, bunların qatılması, yeni metal növlərinin durulması bunlar hamısı metal işləmə sənətinin bir parçası idi. Evlərin inşası məsələsi burada var. Bu neolit dövrünə qarışdıra bilərik bunu. Neolit dövründə E, nümunə üçün iki şəkil çəkəcəm burda. Bu olsun, ikisi də ev olsun, misal üçün. Əniot dövründə sıfırdan sona qədər insanlar çirkək pirdən inşa edirdilər. Amma, e, kentun dövrünə keçdiyimiz zaman evin bünövrəsi daşdan olurdu. Adi çay daşlarından hazırlayırdılar. Ki ev daha möhkəm olsun, sonrasını çirkək kərpirdən inşa edirdilər mənəsu dövrdə evlərin tikintisinə baxsa siz bu amil hələ də qalır. İnsanlar evin hey. tə təməlini və adi daşdan gö götürürlər 4-5 kat, ondan sonra isə bişmiş kərpizdən inşa edirlər. Enyol dövrü evləri ilə erkən tunsr dövrü evləri arasındakı olan yeganə fərq budur. Mübadilə yaranmasında qeyd etdik. Həmçinin burada Yeni bir əmil də meydanə gəlir, bu da bərabərsizlikdir. Bərabərsizliyin yaranması elə özü də birinci iqtisadi əmək bölməsinə bağlı olan bir şeydir. Yəni ə, necə bağlı ola bilər? Günümüzdə əkin bir insana, ikincisi digər insan maldartı. Buların qazancı istərsimiz eyni deyil. Maldarlar daha çox qazanır, əkinçi isə nisbətən daha az qazanır və bu nəyə gətirib çıxadır? Həmin insanları maddi cəhətdən bərabərsizliyə gətirib çıxadır. Sosial bərabərsizliyi nədir? Sosial bərabərsizlik odur ki, imtiyaza görə insanların bərabərsizliyidir. Bir insan fikirləsək ki, məsəl üçün varlı şəxsdir. Bir insan fikirləsək ki, varlı deyil, amma cəmiyyət üzərində məyîn hökmə malik olan şəxsdir. Həmin dövrdə elə bir şəxs ola bilər ki, geniş torpaqları olsun, varlı olsun. Elə bir şəxs o ola bilər ki, tayfa başçısı olsun, amma heç nə olmasın və ə imtiyaz cəhətdən tayfa başçısı həmin vəarlı şəxsin üstündə, deməli sosial cəhətdən üstündür. Və bu sosial bərabərsizlik də budur ki, insanlar artıq o dövrdə sosial cəhtdən bərabərsiz oldular. Tayfa başçıları həmin dövrdə nə edirdilər? Tayfa başçıları, məsəl üçün, ə, hansısa tayfa özlərinə hücum etdilər, qəlmət əldə etdilər. Tayfa başçısı yarısını götürürdü özünə və yerdə qalan 50%-ni tayfa üzvləri arasında bölüşdürürdü. Bu artıq nədir? sosial bərabərsizliyi də. Axı sən niyə yardan çoxunu özünə götürürsən? Sosial bərabərsizliyin nəticəsində ortaya əmlak bərabərsizliyi də çıxır artıq. Biz orta paleolit dövrün keçən zaman demişdik ki, kürarası daha doğrusu qurtçay mədəniyətidir. Orta paleolit dövrün keçən zaman demişdik ki, bu musti mədəniyətidir. Ən çətin nə isə deyəcəyik, bu kürarası mədəniyyətidir. Çünki bu dövrün qalıqları Kürəras vadisindən, Kürəras ovalığından öhdəyilmişdir. Erken tunç dövründə həmçinin insanlar bir ibadət cəhəyə ehtiyac duydular. Yəni istədikləri yerdə etiqad etmək yerinə dediləcək yox, elə bir yer olsun ki, gedib orada ibadətlərimizi həmin ön müqəddəs məkanda yerinə yetirək. Və ibadət evləri tikilməyə başlamır. Bunlar hansılardır? Qazaqda yerləşən Baba Dərveş, Naxçıvanda yerləşən birinci kül təpə və Mağda, Xaçmazda yerləşən səçər təbə ibadat evləri erkən türk dövrünə aid